İnsan sağlamlığına ziyan olan, hətta ölümlə nəticələnə bilən xəstəliklərdən biri də zəhərlənmədir. Zəhərlənmənin daha çox hansı peşə sahiblərində müşahidə olunması ilə bağlı Səhiyyə televiziyasında tibb üzrə fəlsəfə doktoru, dotsent, allergoloq, toksikoloq, Azərbaycan Toksikoloqlar Cəmiyyətinin sədri İsmail Əfəndiyev danışıb. Bizim müşahidələrə görə, ilk növbədə bu yanğınsöndürənlərdir. Çünki onlar hansısısa bir fövqəladə hallar nazirliyi ilə işləyərlər. Gedirlər öz peşəsinin yerinə yetirəndə dəm qazı və başqa tüstülərlə zəhərlənirlər. Həç bir sərada bu kənd təsərrüfatı işi, yəni insanlar hansı ki pestisidlərlə işdir, üstə yar aylarında, deməli bunlar bu pestisidlərlə təmasda da olur və nəticədə belə zəhərlənmələr baş verir. Üçüncü peşəsi mən deyərdim o insanlar ki, hansı ki, kimyəvi maddələrlə təmasda da olur. Bu müxtəlif maddələr ola bilər. Bu neft məhsul lar ola bilər. Bu digər kimyəvi maddələr ola bilər. Ona görə burda üçüncü yerdə bir neçə müxtəlif peşəndimi olur. Zəhərləmə nəticəsində şiddətli halsızlıq, paraliz və ölüm halı belə baş verə bilər deyə toksikoloq fikrini tamamlayıb.